bugün de diğer günlerden farklanmadı. Azerbaycan'da o statistik gösterici yoluxanların sayı yine de 3 rəqəmli pillede de təəssüf hissiyle qeyd edirik. Ama ne yaxşı ki yoluxanlar bugünün statistikasında daha doğrusu sağalanlar yoluxanları üstelediler. Bəli, Azerbaycan'da 131 yeni koronavirus infeksiyasına yoluxması faktı qeyd alınıb. 143 nəfər malici olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Komitiyanın da operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxan keçirilmiş miokard infarktı, qaraciyər çatışmazlığı və xroniki böyrək çatışmazlığı olan 1949-cu il təvəllüdlü vətəndaş vəfat edib. Hazırki dövrədə ölkəmizdə 3518 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 2198 nəfər malici olunaraq sağalıb, 41 nəfər vəfat edib. 1279 nəfərin xüsusi rejimli xəstəxanalarda malicəsi davam etdirilir. Həmin şəxslərdən 41 nəfərin vəziyyəti ağır, 59 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digərlərinin səhhəti stabildir və ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar ümumilikdə 240.220 test aparılıb.